Salam, hər vaxtınız xeyir. Mən sizə mobil tətbiq Faberlicdən öz səhifənizi izləməyə, strukturunuzu izləmək üçün kiçik bir video çəkib göndərirəm. Yəni hər kəs öz səhifəsinə profil vasitəsilə daxil olur. Bilirsiniz, burada insan işarəsi var. Onun üzərinə vurmaqla, yəni bu səhifəmiz açılır və ən əsası mənim biznim bölməsinə keçirsiniz. Yəni burada faiz dərəcələrini, strukturda qalxmağınız zamanla qazancınızı göstərir. Baxın, Məmmədova Aygün səhifəsinə daxil olmuşam. Artıq onun keçən kataloq, bax görürsünüz, şəxsi həcmi 0-dır, amma şəxsi qrupunun həcmi 828-dir. Hal-hazırda isə 86-63 sifariş vurulub. Bunlar hamısı kataloqun sonuna kimi ödəniləcək. Daha sonra siz strukturunuza baxmaq istəyirsinizsə, mənim strukturum deyilən bölmə var. Daxil olursunuz. Bax burada, yəni 2 nəfər göstərilir ki, yəni bunlar qeydiyyat olunublar. Yeni məsləhətçidir. Onların sifarişləri olduqca da görsənəcək və hesabatlar bölməsi var. Burada artıq sizin şəxsi qrupunuz haqqında məlumat da var. Ödənilmiş, ödənilməmiş sifarişlər də var. Mən onun üzərinə keçəcəm. Yəni daha ətraflı istəyirəm siz görəsiniz. Baxmağa vururuq və bir səhifə açılır ki, artıq biz burada bizim komandamızda görürsüz, ad buradadır. Kimlər sifarişlər yerləşdiriblər. Baxın, ödənilməmiş artıq 282 bal var. Bax, xırda-xırda hər kəs sifarişini yerləşdirməkdə davam edir. Əgər sizin artıq bu cürə səhifəniz varsa, mən bilirəm ki, hər bir kəsdə var. Siz kataloqun sonuna artıq Uğur Nərdivanda şirkətin bax Uğur pilləkəni var. Xanım əslində baş liderliyə az qalıb. Yəni lider səviyyəsindədir. Sadəcə sifarişlərini yerləşdirmir. Mən demək istədiyim odur ki, əgər siz bu strukturu görürsünüzsə, artıq siz qazanmaq şansını görmüş olursunuz və ondan faydalanmağınızı istəyirəm. Hələ ki bu qədər, fikirlərimi daha sonra da sizə göndərəcəm.